maskaların taxılmaması ilə bağlı qaydaların sərtləşdirilməsi üçün bu cərimələr tətbiq olunmuşdu. Biz bu cəriməni tətbiq etməmişdik, insanların cibindəki pulları dövlət büdcəsinə köçürür, insanları pis vəziyyətə salardı. Biz insanların sağlamlığını qorumaq üçün bunu tətbiq etmişdik və haqqı demək lazımdır ki, başqa cəmiyyətlərə, ölkələrə nisbətən Azərbaycan xalqı buna daha çox diqqət göstərirdi və bir dəfə də olsu nümayişə çıxmadı, etiraz etmədi. Yəni qaydalara əməl etdi. İndi pandemiya yağadan qalxır, xəstəlik azalıb, amma insanlar xeyli o minlərlə insanın cəlməsi qalır. Gürcüstanda bu cəlmələr ləğv olundu, Avropanın bir çox ölkələrində bu cəlmələr ləğv olundu. Azərbaycan da cəlmələrin ümümi şəkildə ləğv olunması vacibdir. Çünki insanların dediyək ki 250 manat, 300 manat müavinət alan insan var, eləsinin var ki 200-ü 300 manat cəkməsi var. İndi bu hüquq cəkməni haradan ödəməlidik ki? Bizim məqsədimiz onlara daha da ağır vəziyyətə salmaq deyil axı. Onun üçün də ya Nazirlər Kabineti səviyyəsində ya da ki parlament səviyyəsində həmin cəkmələrin bağışlanılması ilə bağlı mütləq şəkildə qərar olmalı. Mən bunu artıq bir dəfə parlamentə qaldırmışam, ən azından 10-15 dəfə də müxtəlif media dayaqlarında bunu qaldırıram sizə sağ olun ki, bunu bu gün bu məsələni gündəmə gətirirsiniz və mən bütün Azərbaycan cəmiyyətinə, bütün elə deputatlara da, hökumət nümayəndələrinə və mediaya müraciət edirəm ki, bu məsələni gündəmdən düşməyə qoymayaq və cərimələrin aradan qaldırılması ilə bağlı hökumətə çağırış edək. May ayının birindən maskaların yığılışdırılması ilə başlanılır amma quru sərhədlərin açılmaması ilə bağlı qərarın verilməməsi məni çox məyus etdi. Nəinki məni, Azərbaycan xalqını məyus etdi. Dağistan-Azərbaycan sərhədində gözləyən on minlərlə Azərbaycanı məyus etdi. Onları yasa batırdı. Yəni insanlar orada qeyri-sanitar vəziyyətdə yaşamalı olurlar və Konstitusiyamızın da 28-ci maddəsinə görə onların öz vətənlərinə qayıtmaq hüququ var. Necə olur ki, belə çıxır ki, operativ qərargahın qərarı ə konstitusiyamızın qərarından üstündür. Mən birinci növbədə konstitusiyamıza hörmət tələb edirəm. Və tələb edirəm ki o quru sərhədləri açılsın. Əgər quru sərhədlərini açmaq istəmirlərsə, öz rəğbə bilərlər. Amma orada olan vətəndaşlarımızı ölkəyə qaytarsınlar. Bu gün Azərbaycan da iş yerləri yoxdur. Demək olar ki, yox. İş yerlərinin azalması astonomik sürətlə gedir. Və quru sərhədləri də bağlıdır. Nəqdi də o minlərlə insanlarımız kiçik ticarətlə səxətdən keçib gətirib bir də ailəsinə dolandırırdı. Turistlər gəldi Azərbaycana. Və bu 10, bəlkə də bir 100, 200 min iş yerinin bağlanması deməkdir yalnız proqram sektorunda. O baxımdan mən quru səxədlərinin mütləq şəkildə tez bir zamanda, elə günün səhətdən bax bu gün yığılçına operativ qərar gələr və quru səxədlərin açılması ilə bağlı qərarını açıqlasın.